Herkese salam. Kanalıma ve yeni bir vloguma hoş gelmişsiniz. Eğer videom karşınıza yeni çıkıpsa o zaman abone olmayı ve 1-2 saniyesini videonu izledikten sonra beğen butonuna basmayı unutmayın. Videonu ise tam bitirdikten sonra bir yorum da yazsanız şad olaram. Bu benim keşfede düşməyim için çok vacibdir. Önceden her birinize teşekkür ederim. Akşamdı bu arada. Dedim öyle akşamdan həmişə səhər başlamayacağım ki vlogu. Bu sefer de akşam başladım. Ve 2 günün vlogunu bir gün kimi sizin için çekeceğim, düzelteceğim inşallah. Kızlar, ev dəhşət soyuqdur. Gəlmişik evə. Normalde evde biz olmayanda da kombini söndürmürük ama gəlmişik görürük ki kombimiz tamamilə sönüb ve dəhşət soyuqdur ev. Allah həqiqətən də evində şəraiti olmayan, ne bileyim o kışın soyuğunda, yağışında, evinde istiliği olmayan, adi pirtəylə isinən insanlar var ki, ya imkanı yoktu isidici yandırsın. Herkese kömək olsun. Rabbim ocaq herkese nəsib eləsin. Belə istedim size Ömer'e mamamın aldıqlarını göstereyim. Bir geçen bir şey. Şimdi tam rengi de bilinmir. Giyindirəndə göstereceğim size. Böyle bir geçen krem, ağ da deyil, krem rengdədir. Şal var. Əsidən aldılar. Bunu 25 manat aldılar. Bunu 23 manat. Üstünde hediyeler falan, şekiller var. Ne bileyim qar, pazar kaşık gibi böyle şeyler. Buna da 25 manat. Buna da 25 manat veriblər. Bunu mən sizə aldılar. Ama bu ikisini biz görüşəndə bir yerdə aldılar. Ne kadar dedim ki almayın ama aldılar. Neyse belə. Soyuqdur. Belə bağlamışam. Həm də hicabsızam. Dedim elə papağa taxım tezsə bir dənə video çəkim. Belə. Keçin qızlar. Bunları tez-tez yığışdırıram. Sizinlə beraber tezləşdirəcəm ki çox şey olmasın. Kızlar bilmirəm sizdə də belədir. Evə gələn kimi yani bir balaca çantayla belə gitsəm, necəsə olur ki, qaydanda yani bu çantadakı geyimlər bilmirəm, yəni artır, nə olur, çoxlu yulası şeylər çıxır. Sadəcə bir gün evdə olmamışam. Amma vəziyyət budur. Yığışdır bitmir geyimlər. Başqa nə deyəcəydim sizə? Hə, bu arada Ömərin bəlkə şalvarını soruşarsınız ki, o yağ şalvardı mı? Xeyr qızlar, o velvetdir, yəni ki, velyordu belə. İçi də qalındı. Renk olarak da mən ümumiyyətcə uşağa açıq rənglər giyindirməyi çox sevirəm. Məsələn, yaşıl ola bilər, firuzə ola bilər, göy ola bilər. Göy də belə o hamının necə deyim, gözümüzü yoran o göy var. O rəngi xoşlamıram da. Ən çox oğlan uşaqlarına illa ki deyirlər ki, bu rəngi giyinməlidir. O rəngi xoşlamıram mən. Belə gözəl tonları var imavinin. Bax, o rəngləri sevirəm. Yani küçəyə giyinəndə də məsələn Ömərin kurtkası hələ indiyə qədər tünd qara rəngdə heç nəyi yoxdur. Yəni papağı ya şərfi yoxdur. Bu arada bu şalvar da mama aldı. Bayaq evə qaydanda yolda bir kişi alırdım marketdən. Orada gördü 12 manata içi, bunu da çox isti qəşəng belə bir şalvar idi. Əl çəkmədik yox, bunu da götürüb bunu da alıram. Başa salıram ki, mama biz o gün hətta bir izləyici mənə yazmışdı ki, siz Ülviyə xanım ehtiyac olduqca alırsınız Ömərə, yoxsa elə hər gördüyünüzü alırsınız. Mənim üçün mama görə izah etməyə çalışıram ki, lazım deyil. Mən bilirəm nənə, baba, nəvə yəni çox şirin olur. Anlayıram. Yəqin ki, özümdə nə vaxtsa nənə olanda Allah nəsib eləyər inşallah mənə də yoldaşıma da o günlər görmək. Mənim üçün yəqin ki, şirin olacaq, mən anlamayacağım. Amma düşünürəm ki, yəni israf olur da, ehtiyac olduqca alaq. Nə qədər mamaya dedim ki, mama Ömərin ev geyimləri çoxdur. Elə çöl geyimi də yəni yetərincə var, lazım deyil. Amma onlar əl çəkmədilər ki, yox, onsuz da geyinir uşağa nəsə alınır, padarka. Ondan sonra elə nəsə bir geyim alaq, geyinər. Belə. Yəni mən hər gördüyümü almaq tərəfdarı deyiləm, nə yalan deyim. Çünki uşaqlar tez böyüyürlər və bu sezon geyinilən gələn sezon olmur. Ama yenə də onları saxlada bilmədim. Neyse, tək ürəkləri yerinə gəldi. Onlara xoş oldu. Onlara xoşdursa, mənə də xoşdur, onda nə deyim. Belə qızlar, gəldim indi Ömərin də şifanerini yığışdırmağa. Burada çantasını falan yer bir elədim. Elə keçdim indi mətbəxə.
Bayaq dedim ki, marketdən bir kişi almışdıq şokolad. Biraz şor bitmişdi. Şor aldım, çay aldım, toyuq əlavə aldım. Var əslində buzluqda toyuq, amma dedim ki, sabaha bir də buzluqdan çıxart falan olmasın. Elə marketdəymişkən sveç toyuq alaq. Ondan sonra nə aldım? Yadımdan çıxıb artıq nə almışam. Şabalı da almışam, bayaq bilmirəm dedim yoxsa yox. Belə. Başqa da bir şey yoxdur. Bunları da indi yer bir eləyirəm. Toyuğu hələlik belə də qoydum oraya yerinə. Birazdan doğrayacağım, onu siz eləyəcəm. Sabah hazır eləyəcəm ki, yeməyənə. Yəni ki, pişirəndə mənə rahat olsun. Belə, çayımı süzürəm. Qəşəng çay dəmlədim. Bir stəkan çayımızı içək və biz dincələk. Siz növbəti günü vloqunu elə bu vloqun ardıca indi izləyəcəksiniz inşallah. Ümumiyyətcə, izləyicilərim mənə çox yazdılar ki, uzun olsun vloq. Ona görə də mən çarəni bunda tapdım ki, 2 günün vloqunu birləşdirə bilərəm ki, sizə biraz uzun olsun. Belə, yenə burada səhər açıldı. Bu arada yenə salam. Hər kəsə salam eləyim bir də sizə. Belə, axşam çox soyuq idi dediyim kimi, komik sönmüşdü. Hələ də ev qıza bilmirdi. Ona görə əlavə adyal falan çıxartmışdım. Sonra gecə ilə fırlatdığım paltalardı. Bunlar çıxıblar, bunları qatdalayıram. Ortaqda qalmasın deyə qatdalayıb yerinə qoyuram bu pastelləri. Sonra 2 dənə ütlənəsi pastelim var. Bir budur, bir də orada içəridə rəngli pastelim var. O ikisini ütləyəcəm. Bir dənə də Ömərin dəsti var. Bunları hələ yerləşdirəm ki, ortada qalmasınlar. Çünki axşam hava soyuq idi. Bunları içəri saldım ki, evdə qurusun. Belə. Bu da Ömərin dərman səbətində çıxartmışam. Çünki dünənlər tələm-tələsi içinə atdım. Örmənin vitaminlərini falan. İndi onu da sərgiyə salacağım. Həmişə ümumiyyətlə çıxanda vitaminləri də üstümdə götürürəm ki, birdən mama gildə qalası olaram. Amma əslində dünən qalmaq fikrimiz yox idi. Yəni daha doğrusu sırağa gün siz dünən izləyirsiniz ki, yəni biz evə gəldik. Qalmaq fikrimiz yox idi əslində mama gildə. Yoldaşım yox idi və uşaq da əl çəkmədi. Dedim ki, elə qoy qalım. Belə. Çünki Ömər də darıxır. Atası evdə olmayanda vəbşə darıxır. Elə qızlar, bunlar da sərgiyə saldım. Bəzi atlas şeylər vardı, yenə çıxdı. Hər dəfə, demək hər həftə təmizləyirəm və hər həftə nəsə əlavə şeylər çıxır. Ömər, atan bu tapçıqalarını götür atan buradan. Atan tapçıqalarını götür apar. Gəl kömək elə. Apar kömək elə, üstünə vurma amma. Apar qoy yerinə. Aferin sənə, ağıllı. Gəl bir dənə zəhmə, əllərim doldu. Bir dənə yataq otağının işığını söndür. Olar. Bax gör qəşəng səliqəli yığışdırdı ana. Xoşuma gəlir. Yaxşı yığışdırdım. Tutursam. Oy sənə. Ağlayır bəbəylə. Sevinir. Ses. Ay sevdi belə. Qurban olum. Səni yaradan Allaha qurban olum. Hə, ona xeyir olsun. Bəbənindir. Sən bax, mama bunları bir dənə yer eləsin, gəlirəm. Yaxşı? Danışır öz-özünə. Bir dənə qaldı Ömərin otağında bu. Burada da gəldim. Həqiqətən adam videoya baxanda deyir ki, elə eyni işi insan görür də. O işi görəndə çox da o qədər də varmırsan dərinliyinə. Amma sonra belə videolara baxanda deyirsən ki, qadınların doğrudan işi bitmir. Amma yenə də hər anımız üçün çox şükür olsun. Həm də eləməliyik Allaha. Çünki gözümüzü evimizin tavanında açırıq. Yəni başımızın üstündə evimiz və xəstəxanada ya başqa yerlərdə gözümüzü açmırıq, çox şükür. Ona görə də hər anınıza həmd sənalar olsun deyirəm. Belə Ömərin burada yatağını yığışdırıram. Pijamalar falan qaydasına saldım, səliqəyə saldım. Hər yan oldu. Səliqəli. Gedək bir dənə indi. Yeməyi pişirək, əsas yeməkdir. Sonra evi də soranlayıb siləcəm. Belə, burada səliqəlidir. Hamam da səliqəlidir. Buralar da səliqəlidir. Biraz zibil çıxdı bir avuc. Bir də bunlar, bu yeni geyimləri atacağım, fırlansınlar. Prosta havanı gedirəm ki, yağış yağmasın. Nəsə tutqunlu yağsa, bugün fırlatmaram. Çox paltar yoxdur zaten. Belə, orada biraz qablarım var. Onları bir dənə tez quruluyum, qoyum. Əslində qurudu prosta belə də. Yer eləyim bir dənə. 2 qabım var, onları da yum. Daha doğrusu yat yerdə.
Və qızlar nəhayət ki bu qubka dəyişildi. Neçə gündür deyirəm ki bunu atım. Hər gün axşam olur yadımdan çıxır, elə qalır, yorğun oluram, gedib yatıram. Dəyişdim qubqamı, təzə qubqa almışdım. Bu arada bu dəfə balaca belə qubqalar gördüm. 1 manat 5 qəpiyə idi, nəsə belə bir şey. Bilirsiniz harda? Grand Mart'da gördüm, bizim evin yanında. Hə, ondan aldım. Balacadır, elə də belə rahatdır tutmağa. Stəkanları falan da yumaq üçün çox rahatdır. Yəni ayrıca belə qoya bilərsiniz. Belə. Bu böyüklər məni bezdirdilər çünki. Hərdən belə dəyişik qubqalar almağı xoşlayıram. Nəsə fərqli olsun. Nə vaxtı üstü rəngbərəng olanlardan alırdım. Dedim indi bir dəfə də bundan alım. Belə burada da şirniyyatım vardı biraz. Onu təmizlədim, yudum, bitdi. Yeyildi, yəni bitdi. Bu arada mama gedəndə qəşəng kek pişirmişdim, amma sizə çəkmədim. Amma gələn vlogda inşallah sizinlə birlikdə hazırlayacağım. Çox qəşəng həm qalxmışdı, həm də dadı falan, yəni super idi. Sadə bildiyimiz kekdir, amma üstüne hər şeyi qatmışdım da, yəni ki çox dadlı idi. Belə bərəkətli çıxdı həqiqətən. Mama görə də sevdi, bəyəndi. Belə qızlar, burada da qabları yudum bitirdim. İndi keçəcəm yeməyimi pişirməyə. Bu arada bilirəm soruşacaqsınız ki, Lübacı orada nəyə baxırdın? Qızlar, Qızılcıq şərbəti var ya, film, kino, dizi. Onun son bölümünə baxmamışdım, ona baxırdım. Ümumiyyətcə son dövrdə hövsələm heç çatmır film falan izləməyə. Bilmirəm niyə belədir. Elə deyirəm ki, tez işlərimi bitirim və yaxud vlogu bitirim və yaxud Instagrama nəsə paylaşım və gedim əsas işləri görüm, yəni evdə. Nə bilim, ibadətdir, uşaqla vaxt keçirməkdir. Hə. Amma nəsə bugün ürəyim istədi ki, Qızılcıq şərbətini izləyim. Son bölümünü izləməmişdim. Belə televizorda ümumiyyətcə hövsələm çatmır baxmağa filmə. Yine hələ telefonda biraz baxıram. Bu arada sonradan görürəm videodakı qolum burada paraşok olub. Amma nə yaxşı ki köynəyimə bir zədə gəlmədi. Yəni ki abıçını domestosda falan yuyanda belə paltara nəsə dəysə rəngi dəyişir geyimlərin. Amma bu dəfə ciflə yudum. Cifləri də elə bir ki zəif eləyiblər son illər. Ona görə heç köynəyimin də rəngi dəyişmədi. Bu arada cifi özüm almamışdım. Mən domestos almışdım. Onun üzərində hədiyyə qoymuşdular. Ona görə də deyirəm ki, qoy işlədim, bitsin. Amma çox da razı qalmıram son zamanlar cifdən. Ona görə də heç pul verib almıram. Belə, buraları da quruluyum. Sizi bilmirəm, amma mən mütləq ki, yaş, yəni ki, saxlamıram buranı. Mütləq quru olmalıdır, qurutmalıyam, yoxsa buralar pis günə qalar. Bəzən qızlar mənə sual verirlər. Sizin mebeliniz təzədirmi? Bəzən nəysə təzə görürlər, elə bilirlər, yeni ailə qurmuşam. Ya uşaq balacadır, yeni ailə qurmuşam, elə bilirlər. Amma yox, bizim mətbəx mebelimiz 10 ildir artıq biz işlədirik və təmiz, yaxşı qalmağa da, hətta o kənarları belə deyirlər ki, ay tez-tez xarab olur falan. Məncə hamısı xanımın səliqəsindən asılıdır. Ehtiyac yoxdur, üstü mərmər olsun, nə olsun. Əgər xanım səliqəlidirsə, o taxtanı da səliqəli saxlayacaq. Balaca bir şkafın üstünə səliqəli saxlayacaq. Remontsuz yerdə səliqəli saxlayacaq. Səliqəsiz isə o mərməri də elə məhv eləyəcək. Ona görə nəm-nəm saxlamasaz düşünürəm ki, mebel tez-tez xarab olmayacaq. Yəni. Ən az mənimki qədər belə təzə qalacaq. Belə yeməyimi də başladım bişirməyə. Mərci supu eləyəcəm. Yaşıl mərcidən mütləq bizim evdə hər gün yəni ki sos ya sup olmalıdır. Sos deyil, daha doğrusu sup olmalıdır. Həm uşağa görə, həm özümüzdə çox sevirik. Əvvəllər heç sevmirdik bu qədər, amma son vaxtlar çox sevirik. Bilmirəm, havada dönüb nədirsə, adam bir şey istəyir ki, nəsə isti bir şeylər olsun ki, içməyə. Belə, başlayaq bişirməyə. Adətən mən ümumiyyətcə supu sonda həmişə soğanı qovururam tomatla, sonra əlavə edirəm üstünə. Amma bu dəfə tomat əlavə eləməyəcəm. Sadəcə özümün hazırladığım pomidordan əlavə edəcəm. Ona görə də elə kartofu da belə atıram. Soğanı da bütöv atıram. Belə pişəcəklər. Qəşəng olacaq. Sonda blenderdən keçirdəcəm. Yaşıl mərcini adətən blenderdən keçirtmirlər, amma mən məcbur keçirdəcəm ki, Ömər yesin, yoxsa Ömər yemir onda. Yəni görür yaşıl-yaşıl nəsə üzür. İğrənir, istəmir yemək. Mən də ona xeyirlidir, dəmir deposudur, bilirsiniz ki, yaşıl mərci uşaqlara çox xeyri var. Əgər allergiyası yoxsa uşaqlarınızı mütləq ki, heç olmasa həftədə bir dəfə pişirib yedirdin uşaqlar ki, mərci supunu yedirdin uşaqlara. Yəni
mənim kimi eləyə bilərsiniz. Əgər yemirsə, blenderdən keçirdib verə bilərsiniz. Biz böyüklər yəni blenderdən sevmirik yaşıl mərcin. Ona görə məcbur üzərinə göy-göyərti falan tökürük ki, gözümüzə nəsə belə içində nəsə üzən kimi görünsün də yeyəndə. Amma Ömərə belə. Burada da qızlar toyuğu marinə eləmək istəyirəm. Biraz sarı kök, duz, istiot və mayonez əlavə edirəm. Çox qəşəng olur mayonezlə, həm də qəşəng qızarır, həm belə soçlu qızarır. Belə biraz bunları indi harmanlayacağım və qoyacağım bir kənara. Bu özünü tutsun. Mən Öməri gedim yedirdim və gəlib bunları qızardacağım. Ona amma yatırdım, sonra gəlim qızartma işlərində görüm. Tələsmədən danışda, tələsmə. Mən pişirirəm sənə super mərci supu. Təbii pomidorunu da əlavə elədim Ömər. Bax, ana yayda hazırlamışdı ya pomidor. Yadıma gəlir, bax. Wow. İynə. Tatlıdır. Gəlirəm ona burada. Bunu da koyayım kesem. Kızı tamam. Yiyeceksiniz. Bizi beğenin. Yorum yazın. Bir şey beğenmedin. Beğenin. Sürekli. Sürekli. Yine bizi beğenin. Bir şey beğenin. Yorum yazın. Yıllar duyuyorsun. Telesme. Tanışma. Sen telesme. Ben tasminem. Yaxşı. Gidin biraz uşaqla oynayım, gəlirəm. Bir dənə çay da süsüm özümə. Hə, Məşqə. Şimdi mama çay içmək istəyir. Sən yavaş-yavaş. Gözlə oğlum, bir dənə çay süsüm qəşəng. Hiç çay dəməmişəm, içməmişəm. Bir dənə dartma, mənim əlimdə isti çayım var. O tərəfə keç. Xahiş edirəm. Əlinin altında gəzmə. Hə, çay çək. Bir dənə karamel götürüm özümə, hə mi? Olar. Hayır. Neyse, gittim ben. Çayımı içim. Gələrək tez. Qızlar, biraz Ömərlə oynadım. Gəldim indi toyuqları yerləşdirim, qəşəng qızarsın. Yağ əlavə elədim. Bu arada mən sulu yağ, qırlangıc bu aralar çox sevirəm istifadə etməyi. Qırlangıcın qaradalı yağını. Belə qəşəngdir onun dadı. Belə toyuqlar qızarsın. Ondan sonra həmən elə bu tavada kartof da qızardacağım. Bu arada mən toyuğu qızardarkən üzərinə belə bıçaq vasitəsilə dəliklər açıram. O zaman yəni oynaq hissələrində heç yerində çiğ yer qalmır. Yəni qəşəng pişir. Bir də qapağı mütləq bağlayıram ki, biraz suyunu belə buraxıb çəkir. Ondan sonra yağa düşür. Belə. Kızlar, bu yemeğim de bitti. Söndürme altını. Toyuqlar qızardı qəşəng. Daha çox toyuğun sinə ətindən bizimkilər sevirdi qızartmaq. Daha çox sinə ətini xırda-xırda hissələrə böldüm ki, belə qızardım. Belə hər ikisi pişdi. İndi bir dənə buraları təmizləyəcəm. O qədər. Kızlar, demək gəldim. Qonaq otağında oturdum 5 dəqiqə. Bir stəkan çay içdim. Ömərlə biraz şəkil çəkdik. Ömər indi oturub baxır, belə şaxta babalı, hədiyyəli bir şeylər var burada belə. Unpacking kimi bir şey göstərirlər, video ona baxır. Mən də qazı falan sildim, tərtəmiz elədim gül kimi mətbəxi. İndi sizə sonda lap göstərərəm. Bilirəm, xoşlayırsınız belə təmizlikdən sonraki o görüntünü görməyi sevirsiniz. Belə çox yorulmuşam. Yəni ki, səsimi istəyirsiniz artıq. Siz hər şey tezləşmiş görürsünüz. Bir görürsünüz ki, səhər açılıb, nəsə edirəm mətbəxdə, axşam düşüb, amma artıq saat 9 falandır belə.
Mən Ömərin axşam yeməyini də verdim. Belə qızlar, vlogu burada bitirmək istəyirəm. Ümid edirəm ki, bəyənəcəyiniz bir videolar, vlog olar. İnşallah ki, dəstəyinizi gözləyirəm. Yeni gələn izləyicilərdən də İnşallah dəstəyi gözləyirəm. Yorum gözləyirəm. Fikirlərinizi bir ürək, bir çiçək belə atsanız, bu mənim üçün çox vacibdir. Videonun kəşfə düşməyi üçün çox vacibdir bu. Çox minnətdaram. Hər il sizlərlə sağollaşıram. İnşallah ki, növbəti gün, növbəti vlogda görüşərik. Əlbəttə Allah izin verərsə. Hələlik. Hələlik deyirsən Ömər? Hələlik. Hadi de. Hələlik. Bay bay. Ne ister mi bu?